Bugün Tarif Şurasının növbəti iclası keçirilib. İclasda Dövlət Neft Şirkətinin müraciətinə baxılaraq müvafiq qərar qəbul edilib. Belə ki, SOKAR Şuraya müraciət edərək ölkədə təbii qazın toptan satış və pərakəndə satış qiymətlərinin artırılmasını təklif edib. Müraciətdə təbii qazın tarifinə yenidən baxılmasına səbəb kimi istehlakın artması, qaz təchizatının əhatə dairəsinin genişləndirilməsi və abonentlərinin sayının 18%-ə yaxın artması nəticəsində xərclərin yüksəlməsi göstərilib. Belə ki, tarif tənzimlənməsində optimal yanaşma tətbiq olunmaqla əhali abonentlərinin təxminən 51%-ni əhatə edən istehlakçılar üzrə təbii qazın illik istehlak həcminin 1200 kubmetrədək olan hissəsi üçün tarif dəyişdirilməyib və hazırki səviyyədə saxlanılıb. İstehlak edilən qazın 1200-2500 kubmetrədək olan hissəsi üçün 1 kubmetr üçün 20 qəpik, 2500 kubmetrdən çox olan hissəsi üçün isə 25 qəpik müəyyənləşdirilib. Qərar 1 iyul 2021-ci il tarixdən qüvvəyə minir.